Ömər baba, bax o nəvələrinə bu kameradan izini tutub bircə kəlmə ürəksizdir desin, onunla da bitirək. Olaraq ürək sözüm nə ola bilər? Ola bilər ki, belə bilsən, layiqli vətəndaş olsunlar bu ölkədə. Layiqli öz yerlərini tutsunlar. Yəni, əgər bir nesildə, tanımış nesildə böyümüşsənsə, o neslin deyərdim ki, onun gerbini, onun bayrağını uca tutmağı lazımdır. Yəni ki, o şöhrəti itirmək olmaz, saxlamaq lazımdır. Mən məsələn, xoşbaxt adamam ona görə ki, mənim babamla atama keçib, atamdan mənə keçib, qardaşlarımı keçib. Bu cür biz o neslin, deyərdim, o marka deyirlərdə, onu saxlamışıq biz, onun səviyyəsini. Mən istəyərim ki, mənim nəvələrim də məndən sonra, bana necə ki, mən, atam, babam, biz hamımız tanınmışıq, hərəmiz öz sahəmizdə, onlar da öz sahələrində tanısınlar. Mən özə oğlanlarımdan çox razıyam, ikisi də öz sahələrində tanınıblar, ikisi də artıq böyük bir təxəssüslə öz sahələrində. İndi arzuladığım odur ki, mənim nəvələrim də bax, bu cürə davam edəsinlər. Allah sizə can sağlığı versin. Sağ olun. Çox xoşbəxt nəvələrdir ki, onların Eldar Mansurov kimi babaları var.